Buraxılışımız davam edir. Biznesin inkişafı sahibkarları bir sıra mütərəqqi texnologiyalardan istifadəyə sövq edir. Beləliklə, vaxt itkisinin qarşısı alınır, qısa vaxt ərzində daha çox qazanc əldə edilir. Elektron cüzdan adlandırılan virtual ödəmə metodu da bu yeniliklərdən biridir. Bu metoddan necə istifadə etmək olar qarşıdakı materialda? Türkiyə vətəndaşı Özcan Çalış öz bağında yetişdirdiyi zeytundan hazırladığı müxtəlif məhsulların internet üzərində satışını həyata keçirir. Bolqar Ivelina Yordanova isə hördüyü uşaq paltarlarının satışını Amazon, eBay kimi dünyanın ən məşhur alış-veriş saytlarında satır. Buradan əldə etdikləri gəlirlər isə PayPal elektron cüzdanında toplanır. Lakin Azərbaycan sahibkarları bu imkandan istifadə edə bilmir. Səbəb PayPal, WebMoney, Skrill kimi bütün dünyada istifadə edilən ödəniş sistemlərindəki pulu Azərbaycanda nağdlaşdırmağın mümkün olmamasıdır. Azərbaycan inkişaf etməsi üçün biz məcburuq ixracat eləyək. İxracat etməyimiz üçün də biz məhsulumuzu beynəlxalq platformalarda satışa çıxartmalıyıq. eBay-da, Amazon-da, bu kimi platformalarda biz heç bir məhsulumuzu satışa çıxarda bilmirik. Dünyada hər hansı istifadəçi elektron cüzdanındakı pulu cəmi bir neçə dəqiqəyə kartına köçürə bilir. Azərbaycanda isə heç bir bank bu cür xidmət təklif etmir. Ən yaxşı halda banka gedib pulu nağd şəkildə əldə etmək mümkündür. Bu sahənin də olan problemlər eyni zamanda bizə valyuta gətirən bir sahənin ləngiməsinə, zəif inkişafına səbəb olur. Yəni, webdən pul qazana, WebMoney və yaxud da PayPal vasitəsilə pul qazanmaq istəyən insan pulunu götürərkən üzləşdiyi çətinlikləri görəndə artıq bu sahə ilə məşğul olmaqdan biraz imtina eləyir və yaxud da həvəsdən düşür. Problemin kökü qanunvericilikdəki boşluqla bağlıdır. Bu müəyyən risklər yaratdığından banklar elektron ödəniş sistemləri ilə əməkdaşlıq etməkdən çəkinir. Elektron cüzdanlarla bağlı olan məsələ əslində qalsa qanunvericiliklə bağlı olan məsələlər də orada var ki, orada belə deyə banklar üçün müəyyən risklər yaradır. Bir müddət əvvəl İqtisadiyyat Nazirliyindən bu problemin həlli ilə bağlı Mərkəzi Banka müraciət ünvanlanıb. Mərkəzi Bank isə PayPal şirkətinin xidmətlərinin Azərbaycan bankları vasitəsilə təqdim edilməsi məsələsini Banklar Assosiasiyasına həvalə edib. Hazırda PayPal-ın Türkiyədə yerləşən regional rəhbərliyi ilə danışıqlar aparılır. Səbuhi Turan, Rəşad Ağamaliyev, ATV Xəbər.